Hal-hazırda Qusardayam. Burada da hərənin öz tayı, payı maşası çəkilib. İndi sizə filmin çəkilişi olan yerləri göstərəcəm. Cinli Mail burada, bu ağacın dibində qoyunu soyurdu. 40 gün 40 gecə kef eləyəcəm. Bu həmən məşhur o kamyon kesidi. Burada da musiqiçilər otururdu. Mayır. Məsələn. Bu həmən qapıdır ki, burdan içəri bizim polis əvləsən girirdi. Damadı. Adam at, tərsinə. Bu həmən balkondur ki, Dindi Mayıl çiçəyi qaçırdandan sonra çiçək mahnısını oxuyur. Niyə gülümsəyib baxdına çiçək, ey? Rejissorun tələbi ilə mən doğrudan da çiçəyi xalçanın arasında, Ülviyə xanımı xalçanın arasında 7-8 dubl qaldırıb çalmışam. Əs, geri, dura bilərsən, gec yemək hazıra, öncə çoxlu. Baxın, bu da həmən o Cinli Mailin sürdüyü traktor. O deyir deyə, mən Belarusetim var, bax həmən traktor. Filmin toy səhnəsi isə Bakının Məştağa kəndində çəkilib.